İş adamı Mübariz Mənsimov Azərbaycanın İran'dakı səfirliyində baş verən hadisəni terror adlandıraraq şiddətlə qınayıb. Bu barədə o sosial hesabında yazıb: "Tehrandakı səfirlikimizə qarşı törədilmiş silahlı baskını şiddətlə qınayıram. Bu terror Azərbaycana qarşı namərcə həyata keçirilən terror aktıdır. Xain hücum nəticəsində vətəndaşımız baş leytenant Orxan Əskərov şəhid olub. Allah şəhidimizə rəhmət eləsin. Ailəsinə və yaxınlarına Allahdan səbir diləyirəm. Bu törədilmiş terror aktı o tayda" son soydaşlarımıza qarşıda xəyanətdir. Cənəydəki soydaşlarımız bu namədliliyi başlanmamalıdır. Qədim zamanlardan elçi diplomat toxunulmaz sayılıb. Səfirlikə hücum bu ənənənin pozulması və bütün sivil dünyanın qəbul etdiyi dəyərləri ayaqlar altına atmaqdır. Terrorçu cəzalandırılmalı və İranın ali rəhbərliyi dərhal Azərbaycan dövlətindən üzr istəməli, baş vermiş terror hadisəsi ilə bağlı araştırmalara başlamalıdır. Əks təqdirdə bizim ordakı soydaşlarımız bunu cavabsız qoymaz və qoymamalıdır deyə Mənsimov yazıb. Yanvarın 27-sində Bakı vaxtı ilə səhər saat 08:30-radələrində Azərbaycanın İrandakı səfirliyinə silahlı baskın edilib. Kalaşnikov avtomatı ilə silahlanmış şəxs diplomatik nümayəndəliyin təhlükəsizlik xidmətinin rəhbərini öldürüb. Silahlı hücumu dəf edərkən səfirliyin daha iki mühafizəçisi yaralanıb. Onların vəziyyəti qənaətbəxşdir. Hazır da hücumla bağlı araşdırma aparılır. Azərbaycan prezidenti İlham Əliyev bu hadisəni terror adlandıraraq şiddətlə qınadığını və rəsmi Tehran'dan tezliklə tədbir görüləcəyini gözlədiyini bildirib.